Cəlilabadda bədbəxt hadisə olub. Polisin məlumatına görə hadisə Gülməmətli kəndində baş verib. Suvarma üçün olan su bəndinin yanında şəkil çəkdirən 3 az yaşlı oğlan suya yıxılaraq boğulub. İlkin məlumata görə ölənlərdən ikisi 14-15 yaşlı qardaşlar olub, digəri isə 7 yaşlı qohumlar olub. Hazırda uşaqların cəsədlərinin sudan çıxarılması və kimliklərinin müəyyənləşdirilməsi istiqamətində tədbirlər görülür.